Aziz tamaşaçılar, mən sizə Bəliton kəndi haqqında məlumat vereyim. Bəliton kəndinin tarixi çox qədim dövrlərə təsadüf edir. Bəliton kəndinin mənası 3 cür məna verir. Bir, Bəliton, yəni bəylədon, yəni palıd ağaclar. Bir, Bəliton, deməli bizdə həyat qapılarına bəlet deyirlər. Yəni, onlar da elə palıd ağacından olduğu üçün bəletlər adını daşıyır. Bir də bəyləkan deyilən, yəni palıd evlər mənasında gedir. Bəliton kəndinin 3 cür deməli adı mövcuddur. Bəletonlular bura qışlaq, oturaq maldarçılığı ilə məşğul olmağa gəliblər ilk əvvəl.